Səhər saatlarında baş vermiş hadisə rayonun Poylu kəndində qeydə alınıb. İki kişi yaşadığı evdə dəm qazından zəhərlənib. Biri ölüb, digəri isə xəstəxanaya çatdırılıb. Ev sahibi 58 yaşlı Mustafa Bayramov və onun evinə qonaq gələn, adı istintaqa məlum olmayan kişi dəm qazından zəhərlənib. Təcili tibbi yardım evə gələrkən ev sahibi Mustafa Bayramovu müayinə etdikdə onun öldüyü məlum olub. Digər kişi isə Ağstafa rayon mərkəzi xəstəxanasına çatdırılıb. Rəhmətə gedən mənim həyat yoldaşımdır. 5 ay olardı ki, ev kardeşinin yurdunda kalırdı. Orada ev yersiz idi. Bugün səhər saatlerinde dəm qaz zəhərləməsi ilə Poylu qəsəbəsinə təcili yardım çağırışı olmuşdur. 2 nəfər şəxs gətirilmişdi. 1 nəfər Bayramov Mustafa Alıoğlu 1964-cü ildə təvəllüdlü meyit və 1 nəfərdə şəxsiyyəti məlum olmayan şəxs gətirilmişdir. Hal-hazırda şəxsiyyəti məlum olmayan şəxs Ağstafa Mərkəzi Xəstəxanası Reanimasiya şöbəsində yardım alır, vəziyyəti ağır olaraq qalır. Həyat təhlükəsi hələ qalır. Faktla bağlı Ağstafa rayon prokurorluğunda araşdırma başlanılıb. Kamran Əskifaralı, Rüfət Tağıyev, İlgiz Abdurrahmanlı, Dünya TV.